Selam, otur aşağı. Aslan otur aşağı. Aslan otur aşağı. Aslan. Aslan. Aslan saçlı. Aslan saçlı. Aslan saçlı işte bana kulağı as. Aslan. Nücat Türkçok değil sen yavrum otur değil. Gel otur da burada. Gel otur da diyelim sen. Hay güzel otur yerinde. Otur yerinde. Sen de otur yerinde. Otur yerinde. Bura oyuncak değil. Hay bala uşak değil ben koymuşam oraya. Aa bu ne demekti? Gel otur oğlan. Oyuncak elemeyin bu verişi. Ay bala bura veriliş değil. Bura nerede sizden oturur? Sen durur bura gidersen, o durur bura gel. Burada aparıcı var he. Siz Allah oturun yerinize. Valla, ben demişim bir kelime. Aygün bu stüdyoya gelsin sözümü deyim. Aygün gel bura. Ya otur yerine. Ben size bir şey deyim. Aslan. Esmira, senin kızını da burada yeğen yok diye. İştirakçıdır. Ben demişim otur orada. Ne hoppanı sen ortaya? Nigar Aslan'ın yanında ben otuzdurmuşam. Ona göre otuzdurmamışam ki bunlar evlenirler. Hiç dəxli var. Olmayacaktı Nigar deyicekti Marzu sen oturmalısın. Mikrofona danışın. Ay ay gün Nigar orada ben otuzdurmuşam. Onunla ne alakası bilirik, var? Bilirik Sarı Məlim yani yanlış anlaşırlar ki güya mən deyirəm. Arkadan Aygün deyir ki. Ağızın biraz sakit ol Nigar orada yok. Oturup. Elə bir günə ki heykel kimi yazın kızın ağzını da açmır. Ha. Aygün, sana ne olup azım? Bu ne demek diye? Ben deyirəm ki Aygün, reklam arasında gel otur burada, sözüm var sana. Sen niye gelmiyorsan bura? Aslan, Aslan, biraz yanaşta. Ceyran, amirlik vaxtıdır, ola bilər ki biraz. Valla, Kur'an'a and olsun. Ben yine deyirəm, ben. Mən nə dillə danışıyorum, hansı zamanı da yaşayırıq. Mən ümumiyyətlə mənə çatmır heçinə. Quran haqqı mənə çatmır heçinə. Mən sənə deyərəm səndə nə çatmadı. Yox. Yox. Niyə? Mikrofon. Öz seçiminizdir. Bəli. Öz seçiminizdir. Ona görə də yox, yəni danışaraq anlaşmaq lazımdır. Öz seçiminizdir, indi onun da hormonal dönəmidir. Mən başa düşürəm hər şey. Mən başa düşürəm. O insan əzab əziyyət çəkib, baskı altında qalıb, indi azadlığa çıxıbdır, gəlib mənim yanımdadır, mənə sığınır, mənə güvənir. Mən ona demirəm ki, ay gün gedirəm. Deyirəm gəl otur burada, bir kişərimə söhbət edeyim də sənə. Bu insan məni saymır. Gəlib oturmur yanımda. Yox, Aygün hormonal dəyişikliyi olmamışdan qabaq da karakter oydu, ona görə seçimidir deyirəm də, Zahar bəy, seçimi oydu. Seçimin hani oldu, bilərək istəyərək onu seçmişsiniz. Allah xoşbəxt olsun. Zahar, mən bir şey deyim, bəzən Aslan, acıqla gəlməsin, mən burada sənin simanda müəyyən bəylərə səslənirəm ha. Bəzən xanımı görürlər kənardan, ki xanım həqiqətən də xasiyyətlidir belə, hikkəlidir. Ama o attımı atırlar ki yox mən istəyirəm ki o xanım mənim əsas da ona görə onu seçdim. Ama sonradan başlayırlar gileylənməyə ki mən başımı itirmişəm, mən başımı itirmişəm. Ha qardaş bu attımı atanda bilirdin də bu hikkəlidir də. Bu qısqancdı, bu nə bilim nədir. Bəli qısqancı idi. Mənim hətta yadımdadır ki Ceyran deyirdi ki Aslan hələ siz bura gəlməmişdən qabaq. Aslan işə gedirdi, Aygün deyirdi ki qayıt gəl bura, getmə yenən işə, otur evdə. Bunu gizlədmirdi də, bunu Aygün nə vaxtsa gizlədib, indi aşkara çıxartmayıb ki mənim xəsiyyətim budur. O mənə, o mənə qiymət verməlidir ki, mən nələri gözümün qabağına alıb, nələri. Yəni Aslanı yandıran odur ki, nələri? Nələri Aslan? Nələri deyəndə bütün hər şeydə, yəni siz nə, o mənada demirəm, ha, pis mənada demirəm. Yəni bax, təkliflər gəlir, nələrsə gəlir, şərait yaradılır mənə. Mən atqaz edirəm ki, bir ki, mən sənə görə atqaz edirəm. Sənə görə, öz ikimizə görə. Yəni mən səni həyatda yalnız qoymayacağam. O ölənə qədər mən o söz verməyəcəm. Və belə dəli olsam belə mən o eləməyəcəm. Aslan, bir saniyə. Amma Aslan, mən sənə bir şey deyim. Aslan, mən çox özür istəyirəm Zahar, bircə kəlmə deyəcəm. Xahiş eləyirəm, sən nələrisə edirsənsə, əks tərəfə, yəni öz sevdiyin ciyar parənə,
lazım deyil. Qaxınç başına vurmaq. Mən qaxınç eləmirəm. Əgər sən onu, bəs... ona görə edirsənsə, onu da etmə. Mən ona görə eləmirəm. Görürsünüz, yenə mən pis oldum. Aslan, belə bir söz var. Fədakar insandır. Çox. Fədakar insan. Çox fədakarlıq elədir. Aslan özünü də qurban verir hər kəsə görə. Bəli. Mən aslanda ən böyük dəyər verdiyim şeylərdən biri odur. Tot, mən də. Özünü düşünmür, nə imicini düşünmür, adını düşünmür, heç nəyi düşünmür, qarşısındakını fikirləşir. Ki ona pis olmasın. Bu əslində çox böyük, gözəl bir xasiyyətdir. Bax, dünən bura bir geyimlə gəldik də, düzdür. Getdi, apardım, dedim Acun. Anasından götürüb o xüsusiyyətdir, Zaur bəy. Anasından götürüb, anası da fədakar anadır. Anaya nələr deyilmədi, anaya hər qapıda nələr deyilmədi. Aslan aslan olana qədər, ana özü ceyran özü danışıb ki, eldən elə, obadan obaya, evdən evə, kirayədən kiraya bu iki balası ilə pişik ağzında balasını daşıyan kimi. O da fədakar anadır. Anlayıram, anlayıram. Mən bir siz nə edəm? Dünəndən bura gəldikdə o, ona bir şalvar almışdım, bir köynə almışdım. Düzdür, burada mən dedim ki, hər dedi, xeyri özüm almışam. Aldığım yerlərdə var, çəkilənə qədər məndə qaldı. Getdim, aldım. Almalıyam da, indi gördüm, indi almalıyam. Apardım, aldım, mən dirək ki, özə də bir şalvar almam. Amma sonradan dirək ki, bir dənə polver alsın, əynindəki köynəyi dəyişsin. Hər gün eyni şey, hər gün eyni şey. Dedim, mən istəmirəm də, indi başqa şeylər var. Ona görə biraz sıxıram özümü. Maması? Hədən qaynanam deyirəm də, yəni dedi ki, misal üçün deyirəm bir özünə bir köynə alsın. Sırada ki, yox, sən almasan, mən bunları geyinməyəcəm. Qayıtdım, mən də aldım özümə. Da neyim? Mən onu fikirləşirəm, o da məni fikirləşir. O da səni fikirləşir. Hə, o da məni fikirləşir. Ki, kim nəsə yani geri qalmayaq, amma indi cimimizə uyğun hərəkət eləməliyik də, indi o cəhətlər əlbəttə, yorğanıva görə ayaq uzatmalısan. Valla billah, Quran and olsun, hələ bir şalvarı 49 manat, 45 manat edirlər. Dedim, endirimlədi, dedi, hə, 30 manat. Getdim, aldım, sonra gəldim, kartımı verdim ki, gəl kartdan çıxarsınız. Dedim, nə qədər çıxdın, qədər, dedi, 39 manat. Yenə yanımda gürdüm, mən buna niyə 39 manat verdim? Mən yani, ona yanımda gəlirini çürdüm. Çıxarını gözləyir, məsələn, Aygünün bugün sən də geyin, mən də geyinim söhbəti deyil. Aygünün tərs xarakterindən söhbət gedir də hal-hazırda. Tərsliyindən. Bu günləri Aygün. Amma sən bayaqların orada elə bağırdın ki, üstünə. Arzun bu artıq ikinci dəfə idi. Zahir müəllim. Allah üçüncüdən saxla. Zahir müəllim, o qışqırmaq heç. Mən yenə deyirəm. Mən siz necə? Mənim yerimə başqası olsa Quran oxu bəlkə də başqa şeylər eləyərdi. Mənim yerim olsaydı. Amma mən o addımı atmıram. Bir dəfə addımı səhv elədim, amma eləmirəm. Çünki mən pis şey demədim ki, otdum burada, dedim efir deyəcək, dedim. Yox, mən həm sənə görə deyirəm bu ikincidir, həm ona görə deyirəm bu ikincidir. Çünki o da dikbaş insandır, sən də. Üçüncünü heç biriniz bir-birinizə bağışlamayasınız. İnanın ki, bağışlamayasınız. Mən hətta o gün dedim, Aygünə də dedim, sənə də, sən onu vuranda sənə dedim. O da səni qıcıqlandırıb o həddə çatdıranda ona da dedim ki, Aslan bir yerə qədər gələcək, onun xasiyyətini bilirəm. Nə qədər desə ölənə kimi, yatana kimi, durana bəli, kimi, bəli. Gəzənə kimi, mümkün deyil. Düz. Heç vaxt mümkün deyil bu. Bir yerdə dayanacaq və deyəcək ki, olmadı da, mən elədim, olmadı. Necə ki, bundan öncəkilərdə, öncəkində az demişdi. Az olur bəy, həyatda çox, çox qarşılaşmış. Yəni, bu hamımıza aiddir, bu təkcə sənin xarakterin deyil, bu təkcə sənin xarakterisizliyin də deyil. İnsan bir yerə qədər gələr, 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 həddi çatanda deyir, hayatım, bu sənə var. Həyatım, bəy, 20... Hər kəs əzizdir, canım hamıdan əzizdir. Öpürəm, bay bay. Zahir müəllim, Allahın dostum, bu dəqiqə mən elə bir vəziyyətdəyim, Quran haqqı. Mən şu konkret yorulmuşam, Allah yorulmuşam. Sən heç mən... də yorulma. Sən heç də yorul... Vəsilə. Bax, vəsiləni götür. Bayaqlar indi qınıyırıq. 20 ildir görürsən Aslan. Yaşadığı ailədən bezib. İnsan bir günə gəlir, düz deyir Zavur. Elə adam bağışla məni. Pul eləyir, dönür gedir. Yəni o olmasın. Sən burada çox şeylərə qalib gəldin. Və yox, sinə gərdin. Sənə nə qədər dedik, danladıq. Alma o qızı, mən də dedim. Amma sən Aygünün yanında durdun. Mən peşman deyiləm, mən onu aldığım üçün. Mən bir şey demirəm, amma sadəcə mən ancaq sizə xoşbaxtlıq arzulayıram. Yox, bir siz nədə yorulmuşam? Məncə sizdə valideynlərlə mehribanlıq yarananda sizdə ayrılmalar əmələ gəlir. O da özününkilərlə mehribanlaşanda, sən də özününkünlə mehribanlaşanda sizi qütblər itəliyir. Amma əksinə gərək bunlarla qırışanda yaxınlaşır. Gəl bir dənə reallıq deyim, yox, mən reallıq deyəcəm, yenə boynalmayacaq. Mən yenə deyirəm, bax, xeyr, bir dənə xahiş edirəm də, bir dəqiqə xahiş edirəm, artıq edəcək.
Birinci anam ona görə ısrar edirdi ki, bunu başdan deyirəm, bəlkə də çoxları məndən razılaşırsan. Ona görə ısrarlıq edirdi ki, sən bir il müddət gedəsən, deyilənlər düz olacaq, aygün gəlib başqası ilə ailə həyat quracaq. Baxmayacaq qanuna, kitaba. Yəni, zaxsa kəbinə də. Anam o məntiqi ilə dedi ki, bəli get, təkan verdi getmək. Mən getsəm belə, misal üçün. Aygün mənə bax, misal üçün, getsəm belə. Gəlsən belə, Aygün həyatı boyu məni qoyub ki, məsələn, mən ona inanıram ki, gedib, misal üçün, kimləsə ailə həyatı qurmaz, gördünüz, deyir, ay, ay, Allah. O da Aygün deyir, görürsünüz, mən öldüyüm günü bilmirəm bir dənə. Ama mən Aygün bayağı... Getdim, bir dənə, mən buyurun, mən bunu, Aygün mən bayağı getdim. Ama kadr arxasında biz orada olanda, Aygün sənə bir kəlmə söz dedi, dedi, sən get, mən də gedirəm öz həyatımı yaşamağa. Millət baxır, evidir. O deyir. Mən inanmıram, sən məni bugünkü gün həyatda qalmağımın əfsus səbəbi odur ki, mən valla mənim yerim o gün burada bir müzakirə açıldı, mən o şeyləri danışmaq istəmirəm. Mən Füzulidə döyüşdə olanda mənim gözümün qabağında elə şeylər oldu ki, Qurandan sonra bəlkə başqası orada olsaydı elə heç o şey düşməmiş, elə ürəyə partlayıb orada ölərdi. Mən elə şeylər gördüm ki, elə şeylər yaşadım ki, mən bu dəqiqə həyatda qalmağıma şükür edirəm ki, ay Allah, mən həyatdayam. Əlbəttə. Amma mənim ən böyük bir arzum idi ki, mən şəhid olum. Şəhid əmmin qısasını alın. Bu Allahın yazısıdır. Gücüm çatan qədər də elədim. Bax, mən sənə bir şey deyim. Aygün, mikrofonu götür. Odun alalım ki, mən arxadakı o söz-söhbətin səbəbi nə idi? O qışqırmaların, onun sənin üstünə bağırmağı, mən o həddə çatdırma ki, o günkü təkrarlansın deməsi nə idi? Az dayan da, dodağının altında danışır. Allahına qurban olum, ay Allah. Bu boyda dodağım var, bak bu boyda. Hələ yaxşı ki, bu boydadır. Gör ne bu boyda olsaydı nə qədər söz çıxırdı oradan. Aygün danış da, yenə indi hamı günahı məndə görəcək. Danış da. Mən pis nəsə dedim, burada hamı oturmuşdu. Mənim elə gəl ki, Aygün hələ beynində fikirləşir ki, axşam mən aslanla gedim, yoxsa getmiyim. Allah olsun, inan, əminliklə deyirəm, hələ o beynində fikirləşir ki, mən bundan qayıdım, gedim, getməyim, gedim, getməyim. Aygünə gülmək yaraşır. Valla gülmək yaraşır sənə, Aygün. Sənə gülmək yaraşır, Aygün. Aygün. Allah həmişə özünü güldürsün. Sən gül, gülmək yaraşır sənə. Nə deyir? Ay, mən, eşitirsə məni, qulaq as mənə. Mən həyatı boyu. Bax, mən deyirəm, mən həyatı boyu, bax, bu tutduğum, dur ayağa bir dənə, dur ayağa. Ay, mən... Allah, sənə qurban olum. Oradan dur, dur, dur oradan, tez dur oradan. Bax, Zahar müəllim, mən burada bir dəfə demişdim. Bax, mən burada bir dəfə demişdim. Ha, üç dəfə. Hamı o sözümdən sonra ehtiyat elədi. Hamı o sözümdən sonra ehtiyat elədi ki, Aslan demişdi ki, tutduğum əli heç vaxt buraxmaram. Bəli, mən tutduğum əli heç vaxt buraxmıram. Və buraxmayacam da. Ac da qalsam, susuz da qalsam, amma buraxmayacam. Valla buraxan deyirəm. Və yenə edirəm, mən efir arxası, burdan indi məni izləyənlər başa düşməsin ki, Aslan getdi, Aslan getdi Aygünü. Orada vırdı, sonra gəldi burada qucaqladı. Xeyr, mən hissimdən sadəcə olaraq üstünə qışqırdım, buna da hamı da şahiddir. Mən ona əl qaldırmamışam. Az danışır, qoy işini. Mən sənə əl qaldırdım Aygün. Dilinlə deyə, bax, yayacaqlar ki, Aslan Aygünü vırdı. Yox, gedmədi. Kim dedi vurmuşa? Yox, vurmayıb, qışqırdı ki. Ay balam, vurmaq dedim mən. Bu insanın mən ölənə kimi yanındayım. Və mən bayaq böyük... Ölənə kimi? Ölənə kimi. Ha, öyle mi? Zahar müəllim. Zahar müəllim, mən siz niyə bayaq şey kadr istəyirdim? Mən burada sual verdilər mənə. Mən dedim ki, mənim həyatda, mən evdə yecanə bir kişiyəm ki, mənim birinci anam, ikinci bacım, üçüncü həyat yoldaşımdır. Bu üç qadının üstündə, və hətta orada sual versə, qız övladın olsa, o dördüncü olur. Dedim, bəli, dördüncü. Bunların üstündə bir dənə qol varsa, kişi qolu, o mənəm. Bunlar mənim bu gücümə sığınıb, mənim yanımdadırlar. Mən onları həyatı boyu tək qoya bilmərəm. Mən həyatı boyu onları tək qoya bilmərəm. Sakit durmur, Ceyran.
Aa, yaxşı da. Aa, programın kısmı hele 5 dakika kalıp da, səbirli olun.